Gördüyümüz bütün əşyaları ilə birlikdə nağıllar aləmi, yəni ideal bir mənzil təqdim edirəm sizlərə. Çox möhtəşəm, super təmirli, kupçalı, ideal təmir olunmuş və ideal proyekt. Bir otaqdan iki otağa düzəlmə, tam təmirli əşyalı. Hər bir gördüyümüz əşyalar yenidir. Mənzildə yaşayış olmayıb. Gözəl proyekti var. Zal, studiya. Mərtəbə olaraq ideal bir mərtəbə. 14 mərtəbəli binanın 7-ci mərtəbəsində. 2 ədəd sürətli lifti. Bina tam yaşayışlı və prospektin kənarında yerləşir. Təmir ideal təmir. Qeyd etdiyim kimi çox möhtəşəm, zövqlü bir təmir olunub. Qonaq otağı və mətbəx birlikdədir. Abşeron rayon Masazır qəsəbəsində prospekt yolunun tam olaraq kənarında. Kupçalı, ideal təmirli, super bir mənzil təqdim edirəm sizlərə. Video təqdimatda gördüyümüz bütün əşyalar hər biri yenidir, işlənməmiş əşyalardır. Hər biri də bu mənzilə uyğun olaraq xüsusi zövqlə seçilib, yığılıb. Keçək mənzilin digər hissələrinə baxaq. Mənzilimizin əsas giriş qapısı. Giriş qapıdan daxil olduq. Belə bir gözəl qarderoblu mebel. Xüsusi zövq və dizaynla təmir olunub mənzilimiz, qeyd etdiyim kimi. Sağda belə böyük bir qarderoblu. Solda sanuzel qovşağı. Metlaq gördüyümüz hissələr hər biri isti döşəmədir. Sanuzel qovşağı və aksesuarlar gördüyümüz kimi. Tam olaraq ideal. Keçəcəyik yataq otağına. Qonaq otağını təqdim etdim sizlərə. Burada yataq otağımızdır. Yataq otağı da belə ideal şəkildə təmir olunub. Təmirində bahalı materiallardan istifadə olunub. Divar içi şkaf yığılıb. Və qeyd etdiyim kimi birbaşa prospekt yolunun kənarında. Dəyərli izləyicilər, mənzilimiz yerləşir Abşeron rayon Masazır qəsəbəsində Xəzri MTK. Yəni baxın, birbaşa prospektin kənarı. Bütün şəhərə gedən avtobus və taksilər binanın qarşısından keçir. Və bu da mənzilin birbaşa Duzlu gölə mənzərəsi. Eyvanından birbaşa Duzlu göl görsənir. Ətraflı məlumat almaq üçün buyurub bizimlə əlaqə saxlayırsınız. Satışda olan əmlaklarınız barədə bizə məlumat verə bilərsiniz. Bu günə bu qədər dəyərli izləyicilər. Növbəti çəkilişdə görüşənədək Allah alana da, satana da xeyir versin.